Peygamberimiz Aleyhisselam'ın başka bir sözü de var. Hazret buyurur ki: "Men celese meclisen yuhya fihi emruna lem yamut kalbuhu yevme temutul kulub." Bizle bağlı meclislerde her kim eyleşe, bizim adımıza kurulmuş meclislerde her kim eyleşe, kalbler ölen günü onun kalbi ölmez. Onunla hemşe demişim, indi kalplerin ölen günü değil sizde. Bizim yaşadığımız zaman, dövran, internet, sosyal şebekeler, növbe növ, təzə təzə günahlar öldürmüyor beşeriyetin kalbini. Çünkü məlumdur, təsiri də görsənir, göz qabağındadır, məndən tutmuş, mənə qədər ki, neyiniyib bizlə, bizim qəlbimizlə, zamanı. Əgər bu məclislərdən möhkəm yapışsaq, qəlbimiz ölməz. Ya ölümsə dirilər. Bu məclislərdə bu xüsusiyyət var. Gərək qədrin bilək, bax bu məclislərin. İmam Hüseyin Əleyhissalamın adına qurulmuş məclislər. Qənimət bilək. Fürsət bilək.